Salam sabahınız xeyir olsun, hörmətli izləyicilər. İyun ayının 27-sində Ordubad rayonunun Tüyükənd ərazisindəndir bu video. Üçünü ot bitirik. Bugün hava daha sərindir. Səbəb də dağa gələn çəndir, dumandır. Elə ki dağa çən gəldi, hava da sərinləyir, sərlər şeyh də olur. Qutları yaş-yaş bağladıq. Bayada, bərdəkdə quruyacaqlar. Hamısını bizim töksə, gözləsək, qurusunlar, bir günə çatdıra bilməliyik. Ot quruyar, əldən çıxar. Altmış dəriz bağlamışıq. Bugün də 15 dəriz biçdi, hər gün gəlib. Həmin 15-20 dərizi bağlayıb, bir o qədər də pisib gedəcək. Yer elə də düzən deyil ki, bir tərəfdən düşüb hamısını biçəsən. Daşdır, qayadır. Ancaq biçmək olur. Hələ bu il tez gəlmişik, ot gözə görsənir. Gec gələndə həvəs qaçır, otun seyrəkliyi həvəsi də qaçırdır. Sıx bir də yaşıl olanda yenə biçməyə həvəs olur. Bəlkə də eyni də qədər ot çıxır. Ancaq mənəvi cəhətdən insanı yüksəldir bir az. Artıq getmək üzərəyik, otu da doldurmuşuq vazın salonuna. Bir az boş yer qalıb, vaxt gətirsin, onu da doldursun. Evdə buzovlarımız var, yiyəcək. 3 ayda həyət bazıda nə qədər ot var, hamısını bitib vermişik. Hələ qışa tədarik gördüyümüz otlardan da yeyiblər. Qoyun sürümüz də o çənli yerdədir. İki naxır, bir sürü. İki də dağdadır. Naxırçılarla çobanlar indi orada kef eləyir. Yəqin ki, gündüz quşlarsız gezə bilməzlər. Gecə də yorğanı ört, yorğan üstünə. Gözüm az olmuşam dağda, obada. Gecələr çox az qalmışam. Çox soyuq olur. Səhərə yaxın da bir sərin gəlir ki, bir yandan yuxunun şirin vaxtı, bir yandan da soyuq. Yorğan altından çıxıb, naxırı qoyun sürüsün kəpçənə aparmaq istəmişsin. Qonşumuz mayıs də bugün gəlib, bağlamadı otları. Baxdılar ki, yaşdı, dünən bitdiklərinin yan yörəsi düzəldib, daha da səliqəli hala saldılar. Deyim ki, bitəndən sonra çox səliqəli dərz bağlayırlar. Yerdə bir dənə də ot görə bilməzsən. Biz bitsən yerlərdən dımırıqlasan, 5-10 dərzdə yığmaq olar. Qardır Fuat, mən sənə gözləyirəm. Nə qədər az. Sirdiz kəndinin dəhnəsi çayın yuxarısındadır. Buradan 600-700 metr yuxarıdan gəlir. Suda çay suyudur. Dağlardan, bulaqlardan qaynayıb gəlir. Buz kimi mən birbaşa götürüb içə bilmirəm. Boğazım ağrıyır. Ancaq çox sərindir.
dağlarla karşı karşıya Karabir dağında da zirvət sembolüklandı. 3 il bundan əvvəl 126 iyunda aparmışdım, atı bıraxım Kəvşənə, orada zirviyə çıxdım. 2 dəqiqə çəkməmiş qaldım sən altında. Sən bulut hardan çıxdı, özüm də bilmədim. Dağlarda bu kimi hadisələrin şahidi olursan. İşlədəndən sonra da mırığı tullayırlar. Yəni ki, bugün lazım deyil. Sabaha ya nəsib, ya qismət. Niyə tulladın da mırığı? Sapı qırılsa burada, hardan sap tapır, saplayacaq. Bu at çöl işlərinə yaxşıdır, ot yığmaq. Dəriz daşımaq, bir maşını sürə bilmir ki, sürsün, rahat gəlim. Kətdən bura qədər gəlində çox əziyyətli yollardan geçmək lazım gəlir. Bəlkə min latok, elə yerlər var ki, bilmək lazımdır maşını. Necə idarə eləmək lazımdır, hansı daşın yanından necə geçmək, teridor qanava birləşdirmək, razılat qanava lazımdır. Vadində olmaq istəyərsən o çənli yerdə? Vallahi. Getmisən ora? Ora yox. Necə TV-də yaşayırsan ki, TV Şəfşəni tanımırsan? Elə bir yer yoxdur ki, mən ora getməyim, çıxmayım. Minlərlə, bəlkə 5 minlərlə yer adı var TV Şəfşənində. Onun 5 dənəsinin adını da görək. Belə baxıb deyərlərəm. Gəzəl yurdu. Qarabir, Cacıqlı, Sulu Düz, 4 dənə bəsindir. Kolavad, Qələmərik. Yaxşı Fuad, beşlərimizi yığ. Tutaq kəndin yolun. Bugün kətdə də iməzlik var. TV Kənd qəbrəstanlığında iməzlik olacaq. Bəlkə oradan da bir video çəkib paylaşdıq. Sağ olun, hörmətli izləyicilər. Növbəti videolarda yenə görüşərik.